Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Rabbi şirah li sadri ve yessir li emri. Vahlul uqdeten min lisani yafkahu kavli. Aziz Müslüman kardeşlerim. Hamınızı, eləcə də özümü Allah'tan qorxmağa nəsihət edirəm. Bugünkü mövzumuz Qur'an-ı Kerim'in kitab halına salınma tarixi barədədir. Qur'an-ı Kerim uca Allah'ın öz peyğəmbərinə Muhammed sallallahu aleyhi ve sellemə mələk Cəbrail aleyhisselamın vasitəsilə vəhy etdiyi kəlamıdır. Bu doğru yol göstərən, nur saçan və şəfa verən bir kitabdır. O kitab ki, məhz onun sayəsində qəlblər rahatlıq tapır. Bu kitab xüsusunda Rasulullah sallallahu aleyhi ve sellem demişdir. Bu Qur'an bir ipdir. Onun bir ucu Allahın əlində, digəri də sizin əlinizdədir. Ondan möhkəm yapışın. Siz ondan möhkəm tutduqca, heç vaxt zəlalətə düşməz və əsla həlak olmazsınız. İslam ümmətinin əvvəlinciləri və axırıncıları bu kitaba xüsusi diqqət yetirmiş, Allahın izni ilə onu həm hafizələrində, həm də yazıda qoruyub saxlamışlar. Sahabilər onu Peyğəmbər sallallahu aleyhi və səlləmdən ayə bə ayə öyrənib yadda saxlamış, onun tələblərini yerinə yetirmiş və onu başqalarına öyrətmişlər. Abdullah ibn Məsud radiyallahu anh demişdir, biz Peyğəmbər sallallahu aleyhi ve sellemdən 10 ayə öyrənib onu əzbərləməyincə və onun tələblərini yerinə yetirməyincə digər 10 ayəni öyrənməzdik. Sahabilərdən sonra gələnlər də həmsinin hazırki dövrümüzə dək bu mübarək kitaba xidmət etmişlər. Quranın təfsiri və onun məziyyətləri xüsusunda, habilə nəsx və mənsux, ayələrin nazil olma səbəbləri, mühkəm və mütəşabih ayələr barədə yüzlərlə kitab yazılmışdır. Bu mübarək kitaba xidmət etməyin fəziləti xüsusunda Peyğəmbər sallallahu aleyhi və sələm belə buyurmuşdur. Sizin ən xeyirliniz Qur'anı öyrənən və onu başqalarına öyrədəninizdir. İndi gəlin, Qur'ana xidmət etmiş şəxslərdən danışaq. Bu möhtərəm insanlardan söhbət açmamışdan əvvəl, onların fəzilətinə dair bir hədisi yada salaq. Həmin hədistə Peyğəmbər sallallahu aleyhi və sələm demişdir. İnsanlar arasında Allahın əzizləri vardır. Sahabilər soruşdular, kimlərdir onlar, ya Rasulullah? Peyğəmbər sallallahu aleyhi və sələm dedi, Quran əhli. Onlar Allahın əzizləri və onun ən yaxınlarıdır. Bu hədistə Qur'an əhli deyildikdə, onu əzbərləyən, gündəlik olaraq onu oxuyan, içində buyurulanlara əməl edən və onu başqalarına öyrədən kimsələr qəst edilir. Qur'ana xidmət etmiş kimsələrə gəlincə, bunların ən üstünü əlbəttə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdir. Peyğəmbər sallallahu aleyhi və səlləm Allahın ona etibar etdiyi bu əmanəti 23 il ərzində insanlara və cinlərə layiqincə təbliğ etmişdir. Onun dövründə Qur'anı əzbər bilən və onun mənasını anlayan minlərlə sahabə vardı ki, onların hamısı Qur'an ayələrini dinləyərək əzbərləyərdilər. İçərlərində az sayda yazıb oxumaq bilənlər vardı ki, onların bir qisminə Peyğəmbər sallallahu aleyhi və səlləm Qur'anı yazmağı tapşırmışdı. Onların ən məşhurları bunlardır. Abu Bakr, Əs-Siddiq, Ömər ibn Xattab, Osman ibn Affan, Əli ibn Əbi Talib, Abdullah ibn Məsud, Zeyd ibn Thəbit, Ubey ibn Kəb və digərləri. Radiyallahu anhum. Bu mövzuya aid ikinci məsələ budur ki, o sahabələr
Qur'anı nəyin üzərində yazmışlar? Bu xüsusda kifayət qədər səhih hədislər varid olmuşdur. Qeyd edək ki, sahabələr Qur'an ayələrini yalnız pak və daşınması asan olan şeylər üzərinə yazardılar. Məsələn, ağacın gövdəsinin qabığı, yaxud onun yarpağı üzərinə. Ha belə, pak dəri, yaxud parça və ya kağız üzərinə. Həmsinin dəvənin və qoyunun kürək sümüyü, yaxud qabırğası üzərinə. Ha belə, yüngül daş parçası üzərinə və s. yazardılar. Yeri gəlmişkən qeyd edək ki, sahabələrin hamısı Qur'anı gözəl əvazla oxumağa çalışardılar. Çünki bu xüsusda Rasulullah sallallahu aleyhi və səlləm belə demişdi. Qur'anı avazla oxumayan kəs bizdən deyil. Hərçənd, sahabələrin hamısı Qur'anı gözəl avazla oxuyarmış. Lakin Rasulullah sallallahu aleyhi və səlləm onu xüsusilə 4 nəfərdən öyrənməyi tövsiyə edərmiş. İmam Buxarinin Rahiməhullahın səhihində rəvayət edilmiş hədisdə xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi və sələm belə buyurmuşdu. Qur'anı 4 nəfərdən öyrənin. Abdullah ibn Məsuddan, Hüzeyfənin azad etdiyi köləsi Salimdən, Muaz ibn Cəbəldən və Ubey ibn Kəbdən. Qardaşlar, gəlin, gözəl avazı olan sahabələrdən bir neçəsini misal çəkək. İmam Buxari və Müslimin səhihlərində rəvayət edilmiş hədisdə Ənəs ibn Malik radiyallahu anh rəvayət etmişdir ki, bir gün Peyğəmbər sallallahu aleyhi və səlləm Ubey ibn Kəbə dedi, Allah mənə kitab əhlindən və müşriklərdən inkar edənlər, yəni Əl-Bəyyinə surəsini sənə oxumağı buyurdu. Ubey radiyallahu anh soruşdu. Allah mənim adımı çəkdi, ya Rasulullah. Peyğəmbər sallallahu aleyhi və sələm bəli deyəndə, Ubey ağlamağa başladı. Yenə İmam Buxari və Müslimin səhihlərində rəvayət edilmiş hədistə xəbər verilir ki, Abdullah ibn Məsud radiyallahu anh demişdir. Bir gün Peyğəmbər sallallahu aleyhi və sələm mənə dedi, mənə Quran oxu. Dedim, ya Rasulullah, Quran sənə nazil olduğu halda onu sənə mən mi oxuyacağım? Peyğəmbər sallallahu aleyhi və sələm dedi, bəli, mən onu başqasından dinləməyə xoşlayıram. Mən ona Ən-Nisə surəsini oxumağa başladım. Nəhayət, bu surədəki biz hər ümmətdən bir şahid gətirəcəyimiz və səni də onlara şahid gətirəcəyimiz zaman onların halı necə olacaq? Ayəsinə çatdıqda Peyğəmbər sallallahu aleyhi və sələm mənə dayan, dedi. Mən dayandım və başımı qaldırıb baxdım ki, Peyğəmbər sallallahu aleyhi və sələm ağlayır. Həmçinin İmam Əhməd rahiməhullahın Musnəd əsərində rəvayət edilir ki, Bureyda radiyallahu anh demişdir. Bir gecə mən məscidə gəldim və Rasulullah sallallahu aleyhi və səlləmin məscidin qapısının önündə durduğunu gördüm. Sonra baxdım ki, bir nəfər məsciddə namaz qılır və yüksək səslə Quran oxuyur. Elə bu vaxt Rasulullah sallallahu aleyhi və səlləm məndən soruşdu. Ey Bureyda, səncə bu adam özünü göstərir? Dedim, Allah və onun Rasulu daha yaxşı bilir. Onda Rasulullah sallallahu aleyhi və sələm belə buyurdu. Xeyr, bu adam əsl mömindir. Ona Davudun səsi kimi məlahətli bir səs bəxş edilmişdir. Sonra mən məscidə daxil oldum və gördüm ki, bu Əbu Musəl Əşəridir. İmam Zəhəbinin Siyarə Ələmun Nübələ əsərində rəvayət edilir ki, Əbu Əthmanın Nəhdi, rahiməhullah, Əbu Musa radiyallahu anh onu tərif edib demişdi. Mən Əbu Musanın səsi kimi gözəl bir səs eşitməmişəm.
Onun səsi məlahətli olduğundan bizə namaz qıldırdığı zaman istəyərdik ki, o Əl-Bəqərə surəsini oxusun. Yenə İmam Buxarinin səhihində rəvayət edilir ki, bir dəfə gecə Useyd ibn Hüdeyr radiyallahu anhu Əl-Bəqərə surəsini oxuyurdu. Atı da yanında yerə bağlanmışdı. Birdən at təşvişə düşüb şahə qalxdı. Bunu görəndə Useyd sustu. At da sakitləşdi. Sonra o oxumağına davam elədi. At yenə təşvişə düşüb şahə qalxdı. O yenə sustu. At da sakitləşdi. Sonra yenidən oxumağa başladı və at yenə də həyəcanlanıb şahə qalxdı. Bundan sonra o daha oxumadı. Həmin vaxt Üseydin oğlu Yahya atın yaxınlığında idi. Və Üseyd qorxdu ki, at onu tapdalayar. Üseyd uşağı yanına çəkdikdən sonra başını göyə qaldırdı. Göydə parıldayan şeylər gördü, lakin aydın bir şey görə bilmədi. Onun nə olduğunu bilmədi. Səhəri günü bu hadisəni Peyğəmbər sallallahu aleyhi və sələmə danışdı. Peyğəmbər sallallahu aleyhi və sələm ona gərək oxumağına davam edəydin, ey İbn Hüdeyr, deyə buyurdu. Useyd dedi, ya Rasulullah, Yahya atın yanındaydı və mən qorxdum ki, at onu tapdalayar. Odur ki, başımı qaldırıb ona tərəf getdim. Sonra göyə baxanda, orada buluda oxşar bir şey, içərisində də qəndillərə bənzər şeylər gördüm. Sonra onlar yox olub getdilər. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, bilirsən onlar nə idi? Useyd, xeyr deyə cavab verdi. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, bu mələklər idi. Sənin səsinə qulaq asmaq üçün yaxınlaşmışdılar. Əgər sən oxumağına davam etsəydin, səhər açıldıqda hamı onları görərdi. Mövzumuzla bağlı növbəti məsələ Qur'anın qorunub saxlanılmasıdır. Bu da bir neçə mərhələdən ibarətdir. Birinci mərhələ Qur'anın göydə qorunmasıdır. Bu xüsusda Əl-Vaqiyə surəsində belə buyurulur. Həqiqətən də bu, ehtirama layiq Qur'andır. Qorunub saxlanılan kitabdır. Yəni, lövh-i məhfuzdadır və ona yalnız mələklər toxuna bilir. Lövh-i məhfuzda olmasına dəlil Əl-Buruc surəsinin 21-ci və 22-ci ayələridir. Ayələrdə deyilir, bu, şanlı Qur'andır. O, lövh-i məhfuzdadır. Yalnız mələklərin Qur'ana toxunmasına dəlil isə Əbəsə surəsinin 13-cü, 14-cü, 15-ci və 16-cı ayələridir. Həmin ayələrdə belə buyurulur. Bu Qur'an kəramətli, yüksək və pak səhifələrdədir. O səhifələr elçilərin, möhtərəm və müti mələklərin əllərindədir. İkinci mərhələ Qur'anın yeryüzünə nazil olarkən qorunmasıdır. Əl-Cin surəsinin 8-ci, 9-cu və 10-cu ayələrində cinlərin öz aralarında belə dediyi xəbər verilir. Biz səmaya qalxdıqda onun sərt gözətçilər və yandırıb yaxan alovlarla dolu olduğunun şahidi olduq. Halbuki daha öncə biz mələklərin söhbətinə qulaq asmaq üçün göyün bəzi yerlərində otururduq. Amma kim indi onları dinləmək istəsə, o puskuda gözləyən yandırıb yaxan alova rast gələr. Biz bilmirik, bununla yerdəkilərə pislik etmək qəsd edilmişdi, yoxsa Rəbbi onları doğru yola yönəltmək istəmişdi. Bu ayələrdə aydın göstərilir ki, artıq Qur'an nazil olarkən cinlərin nazil olan o kəlamı oğurlamağa cürəti çatmırdı. Ona heç yaxınlaşa bilmirdilər. Üçüncü mərhələ Qur'anın yeryüzünə nazil olduqdan sonra qorunmasıdır.
Uca Allah onu yer üzündə öz rəsulunun sallallahu əleyhi və səlləmin və onun davamçılarının vasitəsilə qoruyub saxlamışdı. Bu xüsusda Əl-Qiyamə surəsinin 16-cı, 17-ci, 18-ci və 19-cu aylarında belə buyurulur. Cəbrail Qur'anı sənə nazil etdikdə onu tələm-tələsi yadda saxlamaq üçün dilini tərpətmə. Şübhəsiz ki, sənin qəlbində onun qərar tutması və sənin dininlə onun oxunması bizə aiddir. Biz onu oxuduğumuz zaman sən onun oxunuşunu izlə. Sonra onu izah etmək də sözsüz ki, bizə aiddir. Həmsinin Əl-Ə'lə surəsinin 6-cı ayəsində buyurulur, biz sənə Qur'anı oxudacaq və sən onu unutmayacaqsan. Həmsinin səhih hədislərdə xəbər verilir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Qur'anı gecə namazlarında oxuyar, habelə hər Ramazan Cəbrail əleyhissalam ilə birlikdə onu əvvəldən axıra dək təkrar edərdi. Üstəlik, istənilən surə və ya ayə nazil olduqda onu sahabələrinə öyrədərdi. Həmsinin sahabələrinə də onu bilməyənlərə öyrətmələrini buyurardı. O buyurardı ki, sizin ən xeyirliniz Qur'anı öyrənən və onu başqalarına öyrədənizdir. Bu deyilənlərdən bizə aydın olur ki, Allahın istəyi ilə Peyğəmbər sallallahu əleyhi və səlləm və onun davamçıları Qur'anı hər cür təhrifdən qorumuşlar. Qur'anı yer üzündə qoruyan əsas amillər isə onun ecazkar üslubda nazil olmasıdır. Belə ki, bütün insanlar bir yerə toplaşıb, Qur'anda olan bir surəyə bənzər surə, hətta onun bir ayəsinə bənzər bir ayə belə gətirə bilməzlər. Həmsinin, Qur'anın davamlı olaraq namazlarda, ələl-xüsus da gecə namazında oxunması, üstəlik mütəmadi olaraq şəriətə aid hökmlər verdikdə bu hökmləri Qur'an ayələri ilə əsaslandırmaq onun hafizələrdə qorunmasına səbəbdir. Növbəti məsələ Qur'anın yazılıb kitab halına salınmasıdır. Bu da bir neçə mərhələdən ibarətdir. Birinci mərhələ Peyğəmbər sallallahu əleyhi və səlləmin dövründə Qur'anın yazılmasıdır. Qur'anın yazılmış kitab olmasına dair Qur'anda neçə-neçə ayələr var. Məsələn, Əl-Bəqərə surəsinin 2-ci ayəsində belə buyurulur. Bu, qətiyyən şübhə doğurmayan, müttəqilərə doğru yol göstərən bir kitabdır. Həmçinin Əl-Bəyyinə surəsinin 2-ci və 3-cü ayələrində belə buyurulur. Bu dəlil, pak səhifələri oxuyan Allahın göndərdiyi rəsuldur. O səhifələrin içində doğru yazılar vardır. Hədislərdə də həmçinin Qur'anın yazılı bir kitab olduğu xəbər verilir. Məsələn, İmam Buxarinin səhihində Abdullah ibn Ömər radiyallahu anhadan rəvayət edilmiş hədisdə xəbər verilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Qur'anı düşmən ölkəsinə aparmağı qadağan etmişdi. Yəni, yazılı səhifələrdə onu düşmən ölkəsinə aparmaq olmaz. Düşmənlərin əlinə keçə bilər, murdar yerə atıla, düşmənlərin əlinə keçilə bilər, murdar yerlərə atıla bilər. Həmçinin, Peyğəmbər sallallahu aleyhi və səlləmin öz sahabələrinə Qur'anı yazmağa izin verməsi də onun kitab olmasına dəlalət edir. İmam Müslimin səhihində rəvayət edilmiş hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir, məndən, Qur'andan başqa heç nə yazmayın. Kim Qur'anla yanaşıb başqa bir şey yazmışdırsa, qoy yazdıqlarını silsin. Xüsusilə qeyd etmək lazımdır ki, bu əmr İslamın əvvəlində olmuşdur. Peyğəmbər sallallahu aleyhi və səlləmin belə buyurmağının səbəbi bu idi ki, Qur'ana başqa kəlam qarışmasın. Lakin bu demək deyil ki, Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrinə onun hədislərini öyrənib yadda saxlamağı qadağan etmişdi. Əksinə, onları təbliğ edənləri tərif edib demişdi. Mənim hədisimi eşidib yadında saxlayan,
və onu eşitdiyi kimi başqalarına çatdıran kimsənin üzünü Allah nurlu edər. O həmsinin demişdir, qoy sizlərdən hədislərimi eşidənlər onları eşitməyən kimsələrə danışsınlar. Bundan başqa, sonralar Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələrinə hədisləri də yazmağa izin vermişdi. Quranın yazılı kitab olmasına dəlalət edən dəlillərdən biri də Bəra ibn-i Azibin radiyallahu anh rəvayət etdiyi hədisdir. O demişdir, Uca Allahın möminlərdən evdə oturanlarla Allah yolunda öz malları və canları ilə cihad edənlər eyni olmazlar. Ayəsi nazil olduqda Peyğəmbər sallallahu aleyhi və səlləm Zeyd ibn Thabit radiyallahu anh çağırıb bu ayəni ona yazdırdı. Bu vaxt İbn Ümmü Məktum radiyallahu anh gəlib Peyğəmbər sallallahu aleyhi və səlləmə gözlərinin görmədiyini və döyüşməyə qadir olmadığını dedi. Uca Allah da üzürlülər istisna olmaqla kəlməsini nazil etdi. Yəni, möminlərdən üzürlülər istisna olmaqla, evdə oturanlarla, Allah yolunda öz malları və canları ilə cihad edənlər eyni olmazlar. Həmçinin İmam Buxarinin səhihində rəvayət edilir ki, Ənəs radiyallahu anh demişdir, Peyğəmbər sallallahu aleyhi və sələmin zamanında Ənsardan olan 4 nəfər Qur'anı səhifələrə yazardı. Ubey ibn Kəb, Muad ibn Cəbəl, Əbu Zeyd və Zeyd ibn Thabit. Radiyallahu anhum. Qur'anın yazılı kitab olmasına dəlalət edən növbəti dəlil, Peyğəmbər sallallahu aleyhi və səlləmin nazil olan ayələri müəyyən surələrə yerləşdirməsidir. Rəvayət edilir ki, Osman ibn Affan radiyallahu anh demişdir. Peyğəmbər sallallahu aleyhi və səlləmə surələr hissə-hissə nazil edilirdi. Bəzən ona vəhiy nazil edildikdən sonra o vəhiy katiblərini çağırıb deyərdi. Bu ayələri filan surədəki filan-filan ayələrin yanına yazın. Yəni, ondan əvvəl və ya sonra. Qeyd edək ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin dövründə Qur'anı yazan məşhur sahabələr bunlardır. Əbu Bakr əs-Siddiq, Ömər ibn Xattab, Osman ibn Affan, Əli ibn Əbi Talib, Abdullah ibn Məsud, Zeyd ibn Thabit, Ubey ibn Kəb, Muaviyyə ibn Əbi Süfyan, Zübeyr ibn Əvvam, Thabit ibn Qeys ibn Şəmmas, Muğir ibn Şübə, Muaz ibn Cəbəl, Hanzala ibn Rabi əl-Əsədi, Abdullah ibn Rəvahə, Şərəhbil ibn Həsənə, Muayqib ibn Əbu Fatimə, Abdullah ibn Ərqam əz-Zuhri, Xalid ibn Səid ibn Əs, Əbban və digərləri. Radiyallahu anhum. Mövzumuza dair növbəti məsələ, Peyğəmbərimiz sallallahu aleyhi və sələmin dövründə Qur'anın hansı şəkildə yazılmasıdır? Əvvəla, xüsusilə qeyd etmək lazımdır ki, Peyğəmbər sallallahu aleyhi və sələm hələ həyatdaykən onun göstərişi ilə ayrıca katiblər Qur'an-ı Kerimi səhifələrə yazmışlar. Sonra da yazdıqları hər bir ayəni Peyğəmbər sallallahu aleyhi və sələmə oxumuşlar. İkinci məsələ budur ki, həmin dövrdə Qur'anı kitab halına salmağa ehtiyac olmadığından, başqa cür desək, müsəlmanlar arasında Qur'an hafizləri çox olduğundan, üstəlik onun qiraəti xüsusunda müsəlmanlar arasında ixtilaf olmadığından, onu kitab halına salmamışlar. Rəvayət edilir ki, Zeyd ibn Thabit radiyallahu anh demişdir, Peyğəmbər sallallahu aleyhi və sələm vəfat etdiyi zaman Qur'an kitab halına salınmamışdı. Üçüncü mərhələ, Qur'anın yazıldığı səhifələrin Əbu Bakr radiyallahu anhın xilafəti dövründə bir yerə cəm edilməsidir. Bunun da səbəbi, həmin vaxt kafirlərə qarşı olan döyüşlərdə, xüsusilə də Yəməmə döyüşündə qarilərin çoxunun şəhid olmasıdır. Təbii ki, Əbu Bakr radiyallahu anhın böyük sahabələrlə məşvərət etdikdən sonra bu məsuliyyətli işə razılıq vermişdir.
Yəməmə döyüşündə qarilərin çoxunun şəhid olduğunu görən Ömər radiyallahu anhu, Quranın kitab halına salınmasını Əbu Bakr radiyallahu anhu təklif etmiş, o da bir müddət götür-qoy etdikdən sonra buna razılıq vermişdi. Və beləliklə, Quran səhifələrini bir yerə toplamağı Peyğəmbər sallallahu aleyhi və sələmin zamanında Quran katiblərindən olmuş Zeyd ibn Səbit radiyallahu anhuya tapışırmışdı. Zeyd ibn Səbit radiyallahu anhu bu səhifələri bir yerə toplamış və hər bir ayəni ən azı iki sahabənin hafizəsində olanlarla tutuşdurub dəqiqləşdirmişdi. Zeyd ibn Səbit radiyallahu anhunun bütün ayələri bir yerə toplaması və bu yazılarda olan ayələri qarilərin hafizəsində olanlarla dəqiqləşdirməsi düz 15 ay davam etmişdi. Beləliklə də Quran-ı Kərim Əbu Bakr radiyallahu anhunun hələ sağlığında ikən bir yerə cəm edilmişdi. Nəhayət, Quran-ı Kərimin yazıldığı səhifələr bir yerə cəm edildikdən sonra Əbu Bakr radiyallahu anhunun bu yazılı səhifələri Mushaf adlandırmışdı. Mushaf ərəbcədən səhifələrin cəmi, məcmusu deməkdir. Hətta rəvayət edilir ki, Əli ibn Əbi Talib radiyallahu anhu demişdir. Müsəlmanların mushaf xüsusunda ən çox savab qazananı Əbu Bakrdır. Çünki məhz o, Quranın yazıldığı səhifələri bir yerə cəm etmişdi. Əli radiyallahu anhu demək istəyir ki, kim ilk dəfə İslamda gözəl bir əməli insanlara nümunə qoyub gedərsə, onun savabı və ondan sonra buna əməl edənlərin savabı qədər ona savab yazılar. Və sahabənin sözündən aydın başa düşülür ki, sahabələr bu işdən razı qalmışlar. Dördüncü mərhələ isə artıq Osman ibn Affan radiyallahu anhın xilafəti dövründə Quranın kitab halına salınmasıdır. Qeyd edək ki, bu səhifələr Osman radiyallahu anhın xilafəti dövrünə dək Ömər ibn Xattab radiyallahu anhuda qalmışdı. Osman radiyallahu anhunun bu səhifələri kitab halına salmasının əsas səbəbi isə o dövrdə Quranın qiraəti xüsusunda bəzi müsəlmanların arasına düşmüş ixtilaf olmuşdu. Belə ki, Hüzeyf ibn Yəmən radiyallahu anhu bu haqda Osman radiyallahu anhuya xəbər vermiş, o da səhabələrlə məşvərət etdikdən sonra bu səhifələri kitab halına salmağa qərar vermişdi. Və sahabələr də bununla razılaşmışdır. Beləliklə, Əbu Bakr radiyallahu anhın dövründə cəm edilmiş mushaf, hicrətin 24-cü ilinin axırlarında, başda Osman, Zeyd ibn Səbit, Ubey ibn Kəb və digər məşhur sahabələr olmaqla 12 sahabənin iştirakı ilə kitab halına salınmış. Sonra bu mushafdan bir neçə nüsxə hazırlanıb, müsəlman ölkələrinə göndərilmişdi. Bəzi tarixçilər bu nüsxələrin sayının 5 olduğunu rəvayət etmişlər. Osman radiyallahu anh bu nüsxələrdən birini Kufəyə, birini Bəsrəyə, birini Şama göndərmiş, birini Mədinə əhalisinə vermiş, birini də özündə saxlamışdı. Bəzi rəvayətlərdə bu nüsxələrin daha çox olduğu və bunların Məkkəyə, Yəmənə, Bəhreynə və bir də Misirə göndərildiyi xəbər verilmişdi. Lakin məşhur olan rəvayət onların sayının 5 ədəd olmasıdır. Xüsusilə qeyd etmək lazımdır ki, Osman radiyallahu anhu bu nüsxələri həmin məmləkətlərə göndərdikdə oradakı müsəlmanların yanına onlara Qur'anı düzgün oxumağı öyrədən qarilər də göndərmişdi. Abdullah ibn Səibi radiyallahu anhu Məkkəyə, Muğir ibn Şəhəbi radiyallahu anhu Şama, Əbu Abdurrahman Əs-Süləmini radiyallahu anhu Kufəyə, Amir ibn Qeysi radiyallahu anhu da Bəsrəyə göndərmişdi. Qeyd etmək lazımdır ki, Osman radiyallahu anhu dövründə yazılmış mushaflardakı ərəb hərflərinin üzərində nə hərəkələr, nə də nöqtələr var imiş. Sonra Əli ibn Əbi Talib radiyallahu anhın xilafəti dövründə
Təbii ki, xəlifənin icazəsi ilə Əbu'l-Əsfəd Əd-Duvəli rahimehullah hərflərin üzərinə nöqtələr qoymuşdu. Lakin bu nöqtələr hərflərin nöqtələri deyilmiş. Sadəcə hərflərin hərəkəsini, yəni fəthəni, kəsrəni və dammanı bildirən əlamətlər imiş. Daha sonra Əbdülmalik ibn Mərvanın dövründə hərflərin üzərinə həm hərflərin nöqtələri, həm də hərflərin hərəkələrini, yəni fəthəni, kəsrəni və dammanı bildirən əlamətlər qoyulmuşdur. Qara rənglə hərflərin nöqtələri, qırmızı rənglə də hərəkələri əvəz edən nöqtələr qoyulmuşdur. Və nəhayət, Abbasilərin xilafəti dövründə hal-hazırda əlimizdə olan müshaf şəklinə salınmışdır. Müshafı bu şəkildə ilk qələmə alan xəttat Xəlil ibni Əhməd Əl-Fərahibi rahiməhullah olmuşdur. Bundan sonra İslam ümməti bu müqəddəs kitabı göz bəbəyi kimi qoruyub saxlamış, bacardıqları qədər bu kitaba xidmət göstərmişlər. Allahdan istəyimiz budur ki, bizə bu kitabı sevməyi, onu öyrənib başqalarına öyrətməyi və edəcəyimiz bu əməli yalnız onun rizasını qazanmaq xatirinə etməyi bizə nəsib etsin. Sonda hamımızın adından Peyğəmbərimiz sallallahu aleyhi və sələmin bizə öyrətdiyi dua ilə Allaha dua edib deyirik. Allahümmə innə ibəduk, əbnəu abdik, əbnəu əmətik, nasiyyətunə biyədik, madın fiynə hukmuk, adlun fiynə qadauk, nəsəlükə bi kulli ismin huvələk. Səmməytə bihi nəfsək, əv ənzəltəhu fi kitabik, əv əlləmtəhu əhədən min xalqik, əv istəəsərtə bihi fi ilmin qaybi indək. Ən təcələl Qur'an rabiə qulubina, və nura sudurina, və cələə həznina, və zəhəbə əmmina. Allahım, biz sənin qulunuq, qulunun və kənizinin oğluyuq. Çəkilimiz, yəni bizi idarə etmək sənin əlindədir. Barəmizdə verdiyin hökm yerinə yetəndir. Bizim üçün yazdığın tali ədalətlidir. Sənə özünə verdiyin və ya kitabında nazil etdiyin, yaxud yaratdıqlarından kiməsə öyrətdiyin, yaxud da öz yanında olan qeyb elmində saxladığın, özünə aid olan hər bir adla yalvarırıq ki, Qur'anı qəlbimizin baharı və köksümüzün nuru edəsən. Üzüntümüzün aradan qalxması və kədərimizin getməsi üçün səbəb edəsən. Subhanak Allahumma və bihamdik. Əşhədu ən lə iləhə illə ənt, əstəğfiruka və atubu iləyik.